Dedi ki, biz artık döyüşə getməyə hazırlaşırıq. Biz döyüşə gedəcəyik inşallah Allah'ın köməkliyinə. Mən dedim, Aqil, birdən sənə nəsə olar, ehtiyatlı olarsan. Dedi ki, olanda olacaq da şərəfimdir. Raquf Olurçov, Polat Həşimov kimi mən də şəhid olmaq istəyirəm. Vətəni hər şeydən üstün tutan kapitan Aqil Məlikov 36 illik qısa, lakin şərəfli ömrü ilə fəth etdi şəhidlik zirvəsini, həm də intiqamını alaraq. Hələ 1918-ci ildə ermənilər Qubada soyqırım törədərkən onun doğulduğu Alpan kəndidə hücuma məruz qalmışdı. İllər sonra ermənilərin Xocalıda və digər ərazilərdə din sakinlərimizi qətlə yetirməsi Aqilin nifrətlə dolu qisas hissini daha da artırmışdı. Vətən müharibəmizin başlaması onun bu arzularını da gerçəkləşdirdi. Əşsüzüm əmrinin verilməsi ilə hamdan irəli atılan kapitan Məlikov tez bir zamanda işğal altında olan 3 yaşayış məntəqəmizə bayrağımızı sancmaqla yanaşı düşmənin xeyli canlı qüvvəsini məhv edərək qisasını da almış oldu. Növbəti döyüşdə isə Aqil Məlikovun şəhadətə uzalma qarşısı gerçəkləşdi. Onlar döyüşə başlayınca Horadiz Fizoli istiqamətində. Horadizdən keçəndə deməli onlar üçkəndi götürürlər. Onu döyüş yoldaşlarının birinin dediyinə görə. Üçkəndi aldı, dördüncü kəndə getmək üçün gəldik çatdıq deməli ermənilərin səngərinə. Ermənilərin səngərinə çatanda gördük ki, içəridə ermənilər var. Düşdük həmin ermənilərdir, orada biz qırdıq, yəni güllələdik. Aralanıb gedən kimi deməli qumbara düşüb onların yanına. Onlar burada həmin dördüncü kənddə, Qaraxanbeyli kəndində həlak olublar. Doğmalarının sözlərinə görə sonuncu dəfə döyüş başlayanda onlarla telefonda danışan Aqili heç vaxt o qədər sevincli görməyiblər. Sanki vətənpərvərliyin ən yüksək zirvəsini fəth edəcəyinə əmin imiş gənc kapitan. Telefonunda deyirdi ki, papa, biz artıq döyüşdəyik. Döyüşdə döyüşürük artıq. Döyüşdə təzədən yenə döyüşə giririk. Elə bir səs nə dedi ki, elə bir ahəng var idi bundakı. Sanki hər hansısa bir toy məclisinə oynamağa belə bir formada ahəng çox böyük idi bunun səs ahəngi. Mən onda dedim ki, Allah sənə dayaq olsun. Sən həmişə hərbiçi xanımı kimi fərqlənmisən. Fərqlənməli idin, buna məcbur idin. İndi də şəhid xanımı kimi fərqlənərsən, burada nə var ki? Fəxr elərsən mənimlə. Mən onunla qürur duyuram, qürur duymuşam da, fəxr edirəm. Vətəni canından çox sevən Aqildən bizə yadigar iki övladı var. Şəhid qızı olduğu üçün qürur duyduğunu deyən balaca Xədicə, atasının yalnız cismən onları tərk etdiyini bildirir. Mən fəxr edirəm ki, mən şəhid qızıyam. Mən fəxr edirəm ki, mənim atam Qarabağ azad eləyərək bu həyatdan köçdü. Düzdür, o indi yoxdur. Ancaq həmişə mənim yanımda oturub, mənim başımın üstündə fırlanır, məni öpür, məni qucaqlayır. Sadəcə mən bunu hiss eləmirəm. Mən fəxr edirəm ki, mənim atam belə igidlik eləyərək, belə şücaət göstərərək Qarabağı azad elədi. 2009-cu ildən zabit kimi xidmətə başlayan kapitan Aqil Məlikovun fəaliyyətinin böyük hissəsi ön cəbhədə keçib. 5 dəfə medalla təltif edilən Aqil həm də 10 il qüsursuz xidmətinə görə mükafatlandırılıb. Bir neçə gün öncə ona ölümündən sonra mayor rütbəsi verilib. Ən böyük mükafatı isə vətən torpaqlarının azadlığı uğrunda canı bahasına əldə etdiyi şəhidlik oldu mayor Aqil Məlikovun.